Salam, əziz tamaşaçılar. Hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Zəfər bayramımız mübarək olsun. Bayramımız mübarək olsun. Bayramlarımız mübarək olsun. Nə gözəl bir tarix yazdıq. Əslində deyirlər ki, bu 2020-ci il belədir, elədir. Dünən Aşıq Sülfiyə ilə danışdım. Amma 2020-ci il çox gözəl iliymiş. 2020-ci il tarix yazdı bizim Ali Başkomandanımız. Bizim sərkərdəmiz, bizim qəhrəman əskərlərimiz, bizim Azərbaycan ordusu, qurban olum Azərbaycan əskərinə, qurban olum Azərbaycan ordusuna. Biz elə bir tarix, şanlı bir tarix yazdıq ki, son 250 ildə bizim professorumuz buradadır, danışacaq, o daha doğrusu bizdən də daha sonra Rıza müəllim. Rıza Mahmudov bizim ziyalımızla danışacaq, sənətçilərimiz də buradadır, orada danışacaqlar. Elə bir tarix yazdıq ki, 100 illər keçsə də Bəhman Vətənoğlunun bir gözəl şeiri var. Necə deyir ki, 1000 il bizdən sonra gələn nəvələr gəlmişik, getmişik, nə biləcəklər? Yadigar qalmasa onlara bizdən biz nələr etmişik, nə biləcəklər? Bəli, bizim cənab prezidentimiz, Ali Başkomandanımız İlham Heydəroğlu Əliyev bu tarix yazdı. Ona mənim canım qurban olsun. Hər birimiz. Hər birimiz onun qarşısında baş əyirik. Mən öz bir Aşıq Namiq Fəradoğlu olaraqdan deyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Əskər analarını əlindən öpürük. Qurban olum Azərbaycan ordusuna. Biz bir yumruq kimi birləşdik və biz böyük bir tarix yazdıq. Sənə çox şükür ilahi. Allahım, sənə çox şükür. Sənə mənim canım qurban olsun. Ya Rəbbim, ya Rəsulallah. Hər şey sənin əlindədir. Hər şey qurban olduğumun əlindədir. 27-sində Qabasu Tovuz hadisələri oldu, hansı ki orada da bizim qələbələrimiz oldu. Allah Polat Həşimova rəhmət eləsin, qəhrəmanlarımıza rəhmət eləsin. 27-sində hansı ki bu hadisələr oldu, xoş hadisələr mən deyərdim. Yaxşı ki də oldu. Mən efirə gəldim, əskər formasında gəldim. Yeganə aparcıyam ki, 43 gün, 44 gün səhnəyə o hərbi formada çıxdım. Çox təzikləri oldu, çox insanlar dedi. Saytlərdə də, hətti erməni mətbuatı, dığalar. Onlar da yazdılar ki, Azərbaycan yüksək rütbətli polkovnikini öldürmüş. Amma mən dönmədim dediyimdən. Mən arz etdim ki, necə ki Qarabağ, necə ki bizim Şuşamız alınmayır. Mən bu formanı çıxartmayacağım. Lider TV-nin rəhbəri var olsun, Allah can sağlığı versin. Efirdə də dedim, hətta bəzi insanlar deyirlər ki, yox, Namiq müəllim, geyinmə, nə bilim, nazirlikdən oradan icazə vermirlər, buradan dedilər, bəzi sözlə dedilər, dedim, niyə biz vətənpərvər veriş aparırıq? Biz gənclərimizi, balalarımızı, hansı ki, təbliğ edirik ki, bu formada olmaq lazımdır. Milli ruhda, bizim ay yarım verişimizdə ancaq vətənpərvər mahnıları oxunuldu. Yeni yetmə gənclər hamısı əskər formasında, ordumuza dəstək olduq, hansı ki, ifalarımızla vətənpərvərliyi təbliğ elədik. Dünən mən yenə əskər formasında gəldim. Burada bir söz dedim. Nə dedim mən? Salamlamaq istərdim. Əziz və hürmətli tamaşaçılar, hər birinizi salamlayıram. Doğrudan da hər birimiz həyəcanlıyıq. Ona görə də bilmirik ki, haradan başlayıq. Amma ilk növbə mən Azərbaycan xalqını təbrik edirəm bu qələbə münasibəti ilə. Əlbəttə ki, heç birimiz gecə yatmamışıq bu qələbə sevinci ilə. Ona görə də dünənlərim Namiq bəy dedi ki, mən söz vermişdim, yəni əhd eləmişdim ki... Hətta xalq artistimiz Sabir Əliyev, əməkdar artistimiz Cavanşir Məmmədov, əməkdar artistimiz Rəhlə xanım burada olanda mən dedim ki, Sabir mənim dedim, mən Seyid Nəvəsiyəm. Və haqq qaşıq, aşqlar haqq qaşıq olur. Allaha yaxın olur, şairdə, Əlqəzəl xanlar. Allahdan arzum budur, dedi ki, Allah səni arzuna satdırsın. Dedim ki, sabahda, inşallah dedim, mən burada lasını, kəlbəcəri, ondan sonra, hansı ki o digər, Allah qurban olum sənə, ay Allah. Gecə bir səs eşitdik, bir səs eşitdik. Yenə mənfur dığalar, yenə bizim... Dincəlmirlər, amma onların elə Azərbaycan ordusu, qurban olum Azərbaycan ordusuna. Namiq bəy, dünənlər siz deyəndə ki, mən artıq öz əhdimə nail oldum və mən səhərdən istərdim, yəni paltarımı dəyişim, hərbi geyimi dəyişim. Elə onda mən ürəyimdə doğrudan da dedim ki, kaş sabahlarım. Arzumuza satardıq. Qələbə sevinci ilə, elə ümumiyyətlə qələbə qazanaq və doğrudan da sizin arzunuza çatmış olasın. Təşəkkürüm bildirəm əzizim. Bəli, Havin xanım. Elə doldu əziz dostlar, bax. Qurban olun bu bayrağımıza. Qurban olun bayrağıma, qurban olun torpağıma. Bu bayrağı bizim iqitlərimiz Şuşada dalğalandırdı.
Öz də hansı gündə? Bayraq gündən bir gün öncə. 3 gün dalbadal çox gözəl, sevincli xəbərlər. Bizim əbədi prezidentimiz, əbədi prezidentimiz. Tarix yazan prezidentimiz. Allah sizi qorusun, cənab prezidentimiz. Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Və bu gündən sonra biz dünyanın harasında, mən Rusiyada dostlarım çoxdur, bir Surxay müəllim var, bizim dostumuzdur. Dünən onlarla görüşmüşəm, Fərhad müəllim var, bizim çox hörmətli vəkilimizdir, dəyərli dostumuzdur, onu da salamlayıram, Allah sana sağlıq etsin. Hətta Rusiyada deyir ki, erməni dığaları, hansı ki oraya gəlirlər, oraya gələndə, orada kafelərdə, restoranda oturanda deyir, onların milyonçuları var, deyir, gəlirlər yeməyini isib qaçırlar. Qovmuşuq, onları cənab prezident deyənə. İti qovan kimi qovmuşum. Oradan əsl mənada qovduq. Sənə bir mahnı deymişdim, tar görüm onu. Bəyək, sənə nə dedim, nəyi if etməlisən? Nə oldu sənə, ay Paşinyan, nə oldu? Və dedim axı onu sal, bəyək. Sənə, ay Paşinyan. Bək Qarabağda sən Cəbrailə yol asırdın, ay Paşinyan. Sən iti qovan kimi qovduq. Bəli, iti qovan kimi. Səni elə qovduq ki, hətta sən, belə deyədim, qaçdın, Ermənistanı tərk elədin, qaçdın. Ay, şərəfsiz, arvadı uşağı qoydun, qaçdın. Sən elə bir şərəfsizsən ki, sən elə bir dığasan ki, arvadı qoydun, arvadı uşağı qoydun, qaçdın. Satqın, satqınsan sən, Paşinyan. Bizim o yiğitlərimizin, bizim onların hansı ki günahsız insanlarımızın, 90-dan çox insanlarımızın Bərdə hadisələrində, Gəncə hadisələrində, nə qədər bizim mülkü vətəndaşlarımızı sən şərəfsizin, sən öküzsən, sənin siyasətin yoxdur ki. Elə sənin kimi qoyunlar, indi səni erməni, milləti səni dar ağacından asacaqlar. Səni dar ağacından asacaqlar, inşallah, inşallah. Deyəcəksən, İqit, ver mikrofonu bizim bu baləcə balamıza. Əbülfət, necəsən? Yaxşıyam. Bayraq yuxarıda tut, bayraq. Mən yaxşıyam, siz necəsiniz? Biz də lap yaxşıyıq. Səni kimi bizim yeni yetimə balalarımızı, vətənpərvər balalarımızı görəndə daha da çox sevinirik. Qəşək bir sənin atanla bir düetin var. Nədir onun adı? Canavar da ordumuz. Bəli, canavar da ordumuz. Yaşasın Azərbaycan ordusu. Qarabağ nədir? Qarabağ Azərbaycandır. Bəli, Qarabağ Azərbaycandır. Var ol, cənab prezidentimiz. Allah sizləri qorusun. Nə deyim, o qədər təsəvvür et ki, o qədər təşəkkür edirəm ki, o cənab prezidentimizə, nə bilim, gecə də, gündüz də, hər zaman Allah qorusun onu. Allah onu bizim Azərbaycan xalqından, onu bizim ulu öndərimizin davamçısıdır. O keçən dəfə bir söz dedi ki, mən ata vəsiyyətini yerinə yetirdim. Bu sən nə qədər kövrəldim mən. Allah qorusun, inşallah yaqın ki, yaxın günlərdə gedib xoş ovqatı Qarabağımızda çəkərik. Bugünkü qonaqlarımızı təqdim edək sizə. Bizim ziyalımız buradadır, Profesör Rıza Mahmudov. Bayramınız mübarək olsun. Mikrofonu götürün, zəhmət olmasa. Bəli, bəli. Təşəkkür edirəm, çox sağ olun. Namiq bəy, o qədər ürəkdən, o qədər gözəl sözlər işlətdiniz ki, təbii ki, mən bütün həmi televiziya kanallarında gecə gündüz, Gecə heç kəs yatmıyır. Heç kəs yatmıyır. Təbii, təbii. Qoy belə gecələr yatmıyır. Xoş xəbərlər çatdırdınız. Minnətdarıq sizlərə, hər birimizə, xalqımızı mən təbrik edirəm, tamaşaçılarımızı təbrik edirəm. Və hesab edirəm ki, bu qələbə ədalətin ədaləsizliyi üzərində, haqlının haqsızlar üzərində olan böyük təntənəsidir, böyük qələbəsidir. Bu tarixi qələbədir. Bu təhsə Qarabağın qələbəsi deyil, eyni zamanda Azərbaycan xalqının, dünya Azərbaycanlılarının, bütün Türk dünyasının qələbəsidir. Və bir məsələni də mən böyük əminlə demək istəyirəm ki, doğrudan da hesab edirəm, əslində bu elə bir tarixi qələbədir ki, ermənilər üzərində. İndiyənə kimi onlar həmişə, hər birimizə bəllidir ki, yalan tarix yazıblar. Yalanı uydururlar, yalanı danışırlar. Sonra həmin yalanı dünya bu və ya digər formada inandırmağa çalışıblar. Bu
erməni yalanını üzə çıxartdı. Erməni o bir tarixi güzgüsü formasını desək, soyqırım yaradırdılar. Danışırdılar, amma əslində bugün dünya bildi ki, soyqırımı kim eləyib. Tarixdə zülüm çəkən kim biz olur. Biz haqq işini gördüyümüz üçün, tamam, haqq öz yerini tapdı. Dünya ermənilərin məğlubiyyəti bundan sonra başlayacaq. Bəli. Yəni, dünya istimaiyyəti, hətta dövlət başçıları, hətta onlar indiyənin kimi. Çünki bugün, gəlin etiraf elə, dünyada ancaq onların sözləri işlidir də. Ancaq hamımızın bildiyimiz kimi, burada əsas qələbənin, o belə deyək ki, mahir ustası, öndərimizin, belə deyək ki, qəhrəman övladı, İlham Əliyev Zeynəbları. Sərkərdəmiz. Mən ki, dünya qələbə saldı. Yəni, mətbuatla, çıxışınla. O natiq danışığınla. O yumruğunu belə sıxıb, onun belə ki, o dedi, axırda ağzına deyir ki, bu dəmir yumruq deyil, başınız əzəri. Namiq bəy, hər bir çıxışı o qədər məntiqli, o qədər acıl və deyim, dünya həqiqəti prezidentimin çıxışından, nə yazılarla, nə kitablarla, nə tarixlə, inanın, bir 80-90% dünya həqiqətindir bildi. Xalqımızı təbrik edirəm, yəqin söhbətlərimiz danışaraq, olacaq. Mən də təbriklərə qoşulam. Təşəkkürümü bildirirəm. Təşəkkürümü bildirirəm bizim dəyərli ziyalımız. Bəli, bugün bir də yenə bizim gözəl bədhə ustadlarımız var, bizim gözəl şairlərimiz var, gözəl bizim qəzərxanlarımız var. Mənim dəyərli dostum, keçən dəfə bizim verişimizdə oldu. Elə gözəl bir əskərlərimiz haqqında, elə gözəl bir çıxış etdi ki, Gəl, Telli, gəl bura. Telli belədir, da Telli gələdə gərək bir səsli küylü gələ. Gəl görüm. Hə, Telli Borçalı, özdə çağırmamış qonaqda, ha? Çağırmamış. Bunun niyə? Bu insan saat 4-dən. Bayramımız bayraq, gəl, can. Can Aytel. Hər birinizi öpürəm. Sana quzu kəsim, qırmızı geyinmirsən. Həmişə belə ki, mikrofonu ver. İstəyirəm, gecikmişəm başqa kanalda. Bildim, gəl. Sən xoş gəlmirsən. Həmişə sən gələsən. Həmişə sənin bizim yanımızda yerin bir başqadır. Çox sağ olun, minnətdaram. Çox üzr istəyirəm sizdən. Gəl bura görəm, gəl. Haylı küylü gəlmirsən. Haylı küylü gəlmişəm, hamınızdan üzr istəyirəm. Namiq, deyirəm ki, gözümüz aydın olsun. Bəli. Deyirəm, qələbə həmişə bizlə olsun. Olub da, olacaq da, inşallah. Bəli, olubdur. Haqq işidir. Bəli, çünki Qarabağ Azərbaycandır. Eşq olsun prezidentimizə, can sağlığı arzulayıram prezidentimizə. Allahın nə xoş əməlləri varsa prezidentimizə qismət olsun, Azərbaycan xalqına qismət olsun, halal olsun bizim Ali Baş komandamıza. Əskərlərimizə halal olsun. Deyirəm ki, elə istisi, qaça-qaşıdan gəlmişəm. Billəm. İstisi deyirəm ki, igid əskər düşməninə o dələ, öz qurduğu səngərində qurt ələ. Komisim. Aycan. İgid əskər, düşməninə o dələ, öz qurduğu səngərində qurt tələ, qoyma gədələri bir addım gələ, bir liderim, bir ilhamım var mənim, bir ilhamım, bir liderim var mənim. Baş komandan tarix yazır dünyaya, minnətdarıq ilham kimi paşaya, bayrağımız aynamik sancılıb deyə Şuşaya. Bəli. Bir liderim, bir ilhamım var mənim, göy üzündə dövrə vuran şahinik, yağı düşmən rədd olacaq bilirik. Namik, bax bütün dünya biləcək deyə biz kimi, bir liderim, bir ilhamım var mənim, bir liderim, bir ilhamım var mənim. Eşq olsun prezidentimizə, eşq olsun Azərbaycan xalqına, eşq olsun əskərlərimizə, eşq olsun həkimlərimizə. Bütün dünyamızı təbrik edirəm. Təşəkkür edirəm. Təşəkkür edirəm bu sevinci sizlə bölüşdüyüm üçün. Təşəkkür edirəm, var ol. Bugün qonaqları təqdim edəyim sizə. Gözəl tamaşaçılarımızın, neçə rəfə məzəhvur olar ki, elçin zəkə. Olan istəyi ilə təkrarən, yenə Azərbaycan əskəri, yaqın ki, olacaq o. Olacaq, Azərbaycan əskəri. Sənə canımız fəda olsun, Azərbaycan əskəri. Allah sənin qoluna elə bir qüvvət verib ki, əzirsən dağların başını, yiğitlərimiz, eşq olsun sizə, buradadır. Elçin Zəkə, o gözəl ifa ilə, Azərbaycan əskəri ilə deyəcəksən, inşallah, reklamlardan sonra. Və bugün atabala, bəh, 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 canavardır, canavardır, Azərbaycan nəyi?
Allah saxlasın. Ordumuz, bəli, canavardır. Sözə baxın, maşallah olsun. Kimdir, kimlər var burada? Elnur Yasamallı. Elnur Yasamallı və Əbülfəz Həsənov. Onları dinləyəcəyik. İndi isə kanalı dəyişməyin. Elə gözəl bir gün bayram efiri olacaq ki, elə gözəl bir bayram efiri olacaq ki, indi isə reklamlar. Artıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057 133 33 43 055 210 40 05. Ünvan Mirəli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Qaytardı torpağı yiğidlər, aldı dərəni dağı yiğidlər. Dalğalandırır Qarabağdan üç rəngli bayrağı yiğidlər. Dalğalandırır Qarabağdan üç rəngli bayrağı yiğidlər. Band içərik sənə görə candan keçərik. Tək var olsun Azərbaycan. Həsrət bizə vermir aman, biz hazırıq olsun hər an. Bu can vətən yolunda qurban. Yumruq olub band içərik sənə görə candan keçərik. Tək var olsun Azərbaycan. Həsrət bizə vermir aman, biz hazırıq olsun hər an. Uçan beten yolunda kurban. Tek var olsun Azerbaycan. Zillet bizi 27 yıl əsrət bizi. Yeter bu haksızlığa dözmək. Tənge getirdi dəhşət bizi. Yeter bu haksızlığa dözmək. Tənge getirdi dəhşət bizi. Milletimin qüdrətini, ordumuzun qüvvətini subut edir Ali baş komandan. Ucaqdı milletin səsi, kəsdi düşmənin nəfəsi, duyuldu artıq tökülən qan. Milletimin qüdrətini, ordumuzun qüvvətini subut edir Ali baş komandan. Uzaqdı milletin səsi, kəsdi düşmənin nəfəsi, duyuldu artıq tökülən qan. Tək var olsun Azərbaycan. Çox adlarımız var, qəhrəman əcdadlarımız var. Bugün də düşmən qabağında nər kimi övladlarımız var. Bugün də düşmən qabağında nər kimi övladlarımız var. Biz dəqiq plancısırıq, döyüşdə tarix yazırıq. Heç vaxt olmarıq buna peşman. Vətən dərdə dərmandır, Qarabağ Azərbaycandır.
kızıl harfle yazıldı dastan. Biz de ilk pulancı zırh, dövüşte tarih yazırıq, hiç bak olmarıq buna peşman. Vətənlərdə dərbandı, Qarabağ Azərbaycan, kızıl harfle yazıldı dastan. Tek var olsun Azərbaycan. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bəli, tarix yazırıq. Özdə böyük bir tarix yazırıq. Mikrofonu ver, qoy biz dostumuz da xalqımızı təbrik edəsin. Buyurun. Qarabağ Azərbaycandır. Bəli. Açıqdır mikrofon. Açıqdır. Buyur əzizim, buyur. Namik, çox sağ ol mənim əzizim. Mən doğrudan da bu günləri həddindən artıq heyecanlıyam. Hamımız, hamımız. Bu döyüşdə, bu qalibiyyətdə kimlərin ki zəhməti varsa, Allah onlara can sağlığı versin. Başda bizim qəhrəman igidlərimiz var. Bəli, bəli. Başda bizim Ali Başkomandanımız, prezidentimiz Ali Başkomandanımız, Azərbaycan xalqı, Azərbaycan generallarımız, ordumuz, əskərlərimiz, Allah onlara can sağlığı versin. Mən şəhid anaların qarşısında baş əyirəm. Mənəvi bizə dəstək olan bəli, qardaşlarımız. Bəli. Türk ümumiyyətlə Türkiyədə, Azərbaycanda, Rusiyada nə qədər ki Azərbaycanlılar var, gözümüz aydın olsun. Və mən haşiyədən qırağa çıxıram. Bizə daim dəstək olan qardaşlarımız var bizim Petrozavodskdan. Ərzamin qardaşımı buradan salamlayıram. Bir də Peterdən Əli qardaşımı. Allah onlara can sağlığı versin. Onlar daim Azərbaycana dəstək edirlər. Var olsunlar. Var olsun. Bütün Azərbaycanlımızın gözü aydın olsun. Var olun. Bəli, mənim də bir çox dəyərli bir dostumuz var. Qədəbəylidir. Rusiyada yaşayır. Xasay müəllim. Çox dəyərli bir oğlandır. Elə bir igid oğlandır ki, o Xasay müəllim. Elə bir dəyərli qardaşdır ki, bu yaxından onun rəhbərliyi altında 50 min manat bizim ordumuza dəstək olundu. 50 min manat yığdı və məsləhət gördülər ki, kim verər bu pulu, kimin adından? Rəşid Mahmudovun adından, Rəşid doktorun adından 50 min manat, hansı ki Rusiyada yaşayan bizim o qeyrətli dostlarımız Xasay müəllim, onun qardaşı Surxay Əliyev, Oktay qardaşım, bizim əziz dostumuz, çox hörmətli vəkilimiz Fərhad müəllim, bu dəyərli dostlar, dəyərli qardaşlar, hər biri sizlər salamlayır, onlar da bizim sevincimizə şərik olur. Yaşasın Azərbaycanımız. Bəli. Qarabağ Azərbaycandır. Bəli, Qarabağ bizim ürəyimizdir. Ona görə Qarabağsız biraz niskirli idik. İndi bəli. Kim dura bilər bizim qabağımızda? Heç kim. Heç kim. Bütöv Azərbaycanıq. İndi kimə söz verək? Canavardır. Azərbaycan nəyi? Canavardır ordumuz. Əbülfət Həsənov. Buyur. Atabala. Atabala. Elnur Yasamal. Elnur Yasamallı və Əbülfət Həsənov. Gəlin. Yox, o birisi mikrofonu götürün. Bu da gözəl bir ifadı. Çox xoşuma gəldi. Ən əxsus da. Əsl duet. Atabala duet. Əsl duet. Telli xanım. Bu Baləca var. Yeni Atabala duet. Bu Baləcanın. Neçə yaşı var sənin? Bunun 7 yaşı var. 7 yaşı var. 7 yaşında bu uşağın elə gözəl hərəkət. Mən keçən dəfə hansı ki təbii keyfi rəkəm çıxırsa bunu mən nəzarət etməliyəm bir lahə rəhbəri kimi, bir aparıcı kimi. Mən baxmadan evi rəkə çıxa bilməz. Bu bir mənalı olaraq belədir. Prodüser sənə məhatı ki, Namıq bəlim, bir də baxmadan gördüm ki, bu uşağın belə bayraqlar əlinlə belə-belə artıq YouTube-da da 1 milyonu keçib bu baxış sayı. Sənə görə deyil, ha elə biləsən, bu kişiyə görədir. Mənim olsaydı, onu da baxmadan. Siz də buyurun, tamaşaçılara salamlayın və mən də salamlıyorum hər kəsi, hamının gözü aydın olsun. Azərbaycan, bayramımız mübarək olsun, dünya Azərbaycanları. Var olsun bizim Ali Başkomandanımız, var olsun bizim əsgərlərimiz. Allah şəhid analarına da kömək olsun, onların əllərini öpürük. Həmişə xoş günlərdə, gözəl günlərdə dəvət etdiyiniz üçün təşəkkür etsin. Uğurlar, uğurlar əzim. Əbülfət də təbrik etmək istəyir. Buyur Əbülfət. Azərbaycan xalqına. Çox yaraşıqlı oğlandı, maşallah. Allah sağ olsun. Təbrik edirəm. Hər kəsin bayramını təbrik edirəm. Öncədən ama salamlayıram. Can. Çox sağ ol. Sağ ol. Canavardır. Ordumuz. Bəli, canavardır ordumuz. Bax Azərbaycandır. Eşq olsun Elnur. Çox gözəl. Mikrofonu yandı. Teşekkür ederim. Minnətdarım verdiyinizə. Çox sağ ol. Helal olsun sənə. Helal olsun. Şey de bilirsən. Bəli. De. De ki. De. Canavardı ordumuz, bəli. Ey və sən başını, başımın tacı, nəhayət tapıldı.
Deyəzim, deyəzim. Bu şeiri Dayı Səkirdənizə həsr etmişəm. Eşq olsun. Sən özün yazmışsan? Halal olsun, de. Dey, git. Ümidimiz onadır. Ona inanırıq biz. Ona güvənən əsgər döyüşdə səngərdədir. Hər gözəl çıxışından hər kəs alır ilhamı. Onun böyük adı var. O dahi sərkərdədir. Hörmətli cənab prezident İlham Əliyev, mən sizinlə fəxr edirəm. Və inanıram ki, siz də mənimlə fəxr edəcəksiniz. Can, öpürəm səni. Prodüser, sənam. Sən. Həftədə bir dəfə bu igidi çağırırsan. Canavar da ordumuz. Həftədə bir dəfə gəlirsən Namiq əminin verişinə xoş olubata. Özdə gəlirsən, başda eləşirsən. Oldu? Öpürəm səni. Karantin ol. Əbülfət. Əbülfət, sənə bir söz deyim ki, Allah üzümüzə baxıb ki, sən aşıq olmuşsan, türəmizə vaiz olmuşsan, yaxşı ki, belə meyxana deyilsin. Öpürəm ki, sən Allah saxlasın. Bilmək olmaz, Namiq müəllim onu aşıq deyiləm. O bilər. Hələ ki, vaxtı var. İnşallah, atasının tələbəsi də elə biz bəs edir. Öpürəm, öpürəm səni. Var ol, var ol. Can, sözün var yenə. Namiq müəllim, bağışlayın yenidən, narahat. Can, İki şeyrim yenə var. De, gəlsin. Bir nə telli danışacaq, nə elçindəki, sən danış. Bəli. Senin sarayı və əməkdar artımızı gezgi bir ev yoxdur. Danış, ey sən, meydan sənindir. Sən bizim gələcəyimizsən. Ey vətən, ana vətən, heyranam, sana vətən, dupdur göllərim var, yam yaşıl çöllərim var, dağların baş başadır. Dərələrin dərindir, yaylaqların sərindir. Nə gözəldir bucağın, doğma odun ocağın. Kəndlərin gül çiçəkdir, şəhərlərin göy çəkdir. Sakitdir gənd üzlərin, coşqundur dənizlərin. Dünyanın gözüsən, taleyimin özüsən, sevirəm bayrağını, öpürəm torpağını. Can, öpürəm. Səni mən yarışmağa qoşacaq, sənin uzun yarışmasına. Biləm ki, sən xalq artımı Sabir Əliyev də səni bəyənəcək, Cavaşir Məmmədov da bəyənəcək. Sənin də burada el arasında deyiləri, day-dayın sponsor, onu da əmin olar. Yaxşı, sən mənim nümayəndəmsən, mənim yarışmama... Cəhqot oldun, nə istəyirsən? Sən özüm dəstək olacaq. SMS-in gəlməsə də sən özüm saxlayacaq, yaxşı? Sən anlan ələqə sağlarsan, şəkilini çəkdirəsən. Çünki sən yigitsən, sən Allah qorusun. 7 yaşında biz məktəbə gedir, əlifbanı, IPP qan xorucu deyə bilmir o vaxt. Olur, sonra bazıcək, öpürəm səni. Tanrı səni qorusun, anana deyərsən gedəndə başını üzəri fırlasın. Mənfur ermənilər baxır, onların gözü bir dəqiq Azərbaycan, gözləri onların kör olsun, sənə gözü deyər. Kimdir? Canavardır nə? Ordumuz. Bir də görüm onu. Ay, maşallah. Bravo, əyləş, yigit, əyləş. Sevinç Sarıyevə, əməkdar artistimiz, gəl bura. Çox, çox. Gəl meydana, Qarabağın hanım, xatın, səbəskarı. Sizdən dönə-dönə üzr istəyirəm. Gözümüz aydın olsun. Azərbaycan xalqı. Gözümüz aydın olsun, Azərbaycan. Gözümüz aydın olsun, Türk dünyası. Gözümüz aydın olsun, Qarabağlılar. Məcburi köşkünlər. Artıq üstümüzdən... Köşkün yoxdur, yoxdur. Yoxdur, üstümüzdən götürüldü o ad. Çox şükür Allaha. Mən salamlayıram bütün heyəti, bütün sizlərin hamısını bayramını təbrik edirəm. Ali baş komandanımız, Allah qorusun. Ona canımız qurban. Ona, bəli. Mənim canım qurban olsun. Şəhid analarımızın əllərindən öpürəm. Siz necədir? 50 ilə keçsə ikinci bir adam o Qarabağ ala bilməzdir. Heç kəs ala bilməzdir. Belə natiq, belə hazır cavab, belə güclü. Qurban olum ona mən. Allah var eləsin. Mən nə vəzifə gülən deyiləm. Can, sənə qurban. Elə hamımız ona qurban. Allah var eləsin. Allah qorusun. Biz büyükü gündə başıca gəzirik. Büyükü gündə... Heç kəs bizim qarşımıza çıxa bilməz. Mənim dostlarım deyir ki, Rusiyada erməni dığaları, onların qırılmışlar hər yerdə, bacarıqları var da. Hə, deyir, gəlir orada, deyir, yeməyi yiyib, deyir, qaçırlar. Başlar aşağıdır ki, birdən orada da güclərimiz var da, başı nəzərlər o dığaların. Allah var eləsin, Allah qorusun. Biz həmişə biz mərd xalq olmuşuq, biz həmişə bir xalq olmuşuq və bu neçə gündə də ki, siz özünüz gördünüz ki, heç bir müharibə 44 gün...
44 gündə. Heç bir müharibə 44 günə bu boyda torpaqları, 20% torpaqları almaz. Ömür boyu heç bir müharibədə belə bir tarixdə görünməyən bir iş. Eşq olsun ordumuza, eşq olsun əskərimizə, eşq olsun Ali Baş Komandanımıza. Allah korusun, Allah korusun. Allah korusun. Allah korusun. Salamlayıram. Telli xanım, sənin qadan alın, başına dön. Mən indi bir Qarabağ... Xanım, qorxma, mən deyilə gecikmişəm, Namik məndən küsüb deyil. Eğer gec gəlirsənsə gəlmə. Gəldim belə elədi, bax. Öz gələn özü deyə də çağrılmamış. Neyinim? Küsmək yoxdur. Telli, sən həm... Küsmək yoxdur deyirəm. Sən başqa kanaldan gəlmişəm. Dedim Namik, çatdırsam gələcəm. Dedi küsdüm sən. Dedim yaxşı gələcəm. Telli. Öpürəm Namik səni. Sən bilirsən ki, sən mənim əzizimsən. Bəli, bəli Namik, bəli. Aşıq sənətində öz xanım saxlığınla, şirinliyinlə elə sənin aşığına deyə-deyə ki, gəlmişsən, xoş gəlmişsən. İndi Qarabağlı qızı. Çaycan, qadın. Sənə quzu kəsərəm. İndi bu gün Qarabağ şikəstəsini oxuyasan ya yox? Oxuyacam. Oxuyasan. Qarabağ şikəstəsini oxuyasan. Qarabağ bizimdir. İnşallah reklamlardan sonra. Reklamlardan sonra. Bəli əziz dostlar, o qədər operatörlarımız da sevinir, kameramanlarımız da, rejissorumuz da, dostumuz Zabir də, prodüserimiz də, hər kəs o qədər sevinir ki, burada bəlkə son 8 ayda, son 8 ayda karantin oldu bilirsiniz ki, son 8 ayda ilk dəfə biz burada ürəyimiz asıldı oynadıq. İlk dəfə. İndi mən istərdim ki, Telli Borçalı, bəli. Burada əgər Qarabağlı xanım varsa, bəli, bəli. Qarabağlı öz dağdamlı, nə olmalıdır? Qarabağ şikəstəsi. Qarabağ şikəstəsi. Oh,
İlahi, sana senin sesine kurban, yüreğine kurban. Ben tam səmimi deyirəm. İnan Allah'a, inan Allah'a. 4 ilə yaxındır bir veriliş gedir. 7 ildir mən indi bir verilişlər aparıram kanalda. Muğam müsahibəsinin bütün iştirakçıları, bütün əməkdar artistlər, müəllimlər belə Qarabağ şikayətləri eşitməmişdim. Bu niyə bilsən? Qarabağlısan. Bunu ürəkdən oxudun. İçindən gəldi. Qələbə sevinci. Qələbə var. Həm də mən dünən də deyirəm. Deyirəm Şuşa anlanda mən dedim ki, ay Allah sana çox şükür. Arımız, namusumuz, şərəfimiz, ləyaqətimiz qayıtdı. Bəli. Və deyirəm ki, mənim səsimin elə bir ginən ki, diapazon açıldı. Deyirəm, mən deyirəm da. Əslində qalanda, sahab 4-dən oyanır. Səsin də evin yıxan deyir, o yuxusuzluqdur. Amma o yuxusuzluq yoxdur bugün. Düzdür, yorğunluq hiss olunur. İndi tamaşaçılar yəqin bizi zürri hesab eləyər. Amma çox şükür, çox şükür. Nəfəsimizə nəfəs gəlib. Çox şükürlər olsun. Çox şükürlər, minnətdaram. Var olun, Sevin Sariyeva, əməkdar artistimiz. Qarabağlı xanım, xanım qatın, gözəl sənətkarımız. Eşq olsun. Bizim bu qarmon ifaçısı həmişə bunun dili biraz lal idi. Barmaqları gözəl idi, amma dili biraz danışan deyildi. Amma bugün coşub bu da. Coşmusa, buyur. Buyur əzim. Təşəkkür edirəm. Öncə bütün xalqımızı ürəkdən təbrik edirəm. Başda Ali Başkomandanımız olmaqla. Şükür Allah'a olsun ki, torpaqlarımıza qovuşduq. Və bütün əsgər analarımızın başında... Başəyirəm qarşılarında. Öz anam inan ki, hər gün ağlayırdı. Bugün onun sevinç gözyaşları oldu. Anaların gözyaşının durma günüdür. Bəli. Onun dəllərindən öpürəm, öz anamın dəllərini öpürəm və bütün şəhid analarının qarşısında da başəyirəm. Musiqiləri təqdim edirəm. Və təqdim edirəm musiqilərimizi. Həm ki, mənim qardaşlarım burada olur, sizin də başda olmaqla. Bəli. Zakir qardaşımdır. Sintezdə. Asif Nağarada gözəl musiqi. Səbül qardaşımız. Asif dünən yox idi, yerin görsənirdi. Tam sən mi deyirəm? Bir də Sadiq həmişə bizə. Sadiq Masal. Təbrik edirəm. Xalqımızı təbrik edirəm. Qarabağ Azərbaycandır, Azərbaycan olsun. Və mənim burada bir qardaşım var. İnşallah Zəngəzur da olacaq. Burada mənim bir qardaşım var, Elçin. Elçin səs rejissoru. Elçin mərd oğlandı. Elçin mujikdi. Elçin o hansı ki dostun o dar günündə yanında olan bir dostdur, biləsiniz. Çox etibarlı oğlandı. Öpürəm Elçin. Təşəkkür edirəm. Səni var ol. Dostlar, bizim dəyərli professorumuz. Bəli. Dəyərli insan. Bax görürsünüz, bir o xalq xoşbəxt xalqdır ki, onun savadlı ziyalısı var. Görürsən, Paşinyan dığa. Və deyir, hara, nə oldu? Bəyək sən görmədin, bəyək ifil etdim, nə oldu sənə, nə oldu, ay Paşinyan hara getdin. Hə, yəni, bəs deyirdim ki, Cəbrailə yol çəkəcəm, neyinəcəm, yəni, bax, amma bizim Allah cansı, bilsən, onun adını, adam utandırır, onun simasına baxanda, onun meymun klon sifətinə baxanda adamın gülməyə gəlir. Amma bizim Allah prezidentimizə sağ sağlıq versin, boy, pun, on Azərbaycan, ulu öndərimiz Azərbaycana Allah taala göndərdi, ulu öndərimizi, Azərbaycanın xilaskarı, Azərbaycanın qurucusu. Və bugünkü gündə də cənab prezidentimiz nə tarix yazdı, nə tarix yazdı, ona mənim canım qurban olsun. Hər birimizin canımız qurban olsun. Bizi necədir? Azərbaycanın başını zahirləri, siz tarixçisiniz də, professorsunuz. 250 ildə kim, hansı patişah, hansı prezident torpaq alıb? Təşəkkür edirəm. Bir az düzəliş verim, tarixçi yox, coğrafiyası. Olsun, fərq etməz. Amma coğrafiyası tarixi bilməlidir. Hər birimiz tarixi bilməlidir. Bəli, tariximizi bilməlidir. Yox, tarixə baxanda, tarixə baxanda. Təbii. Təşəkkür edirəm mənə bəlcə. Böyük sənəkkarlarımıza minnətdarım. Görsən, bit, aşıq telli borçalı, Sevin Sariyeva, Elçin müəllim, bizim Elnur Yasamallı, balalarımız, hamısı gözəldir. Bu balacağı görsən, maşallah. Namik bəy, mən həmişə demişəm bir ziyalı kimi. Bəli. Yəni, Qarabağ probleminə mənim bir məqələm, bir neçə məqələm olub, amma məqələlərdən biri bir 18 il bundan qabaq nəşr etdirmişdim. O məqələni... Deməli, müəyyən hissələri var idi. Birində yazmış, öz də erməni mövqeyindən. Görürüm, erməni məntiqindən özümüz bilirik ki, bu bizimdir, emosional və tarix həqiqətən. Amma erməni mövqeyindən, deməli, birinci Qarabağın tarixindən məntiqsiz sübut elədi. İkinci, millətlərin müqədərini təyin etmək məntiqsiz. Yəni, millətlər müqədərini təyin edirsə, niyə Qarabağ ermənisi öz müqədərini təyin eləməlidir? Bizim hələ ətraflarına köçənlər demirəm. 300 min Azərbaycanlı Ermənistandan qovuldu. Onlar orada müqədərini təyin eləmişdirərmi? Xeyr. Yəni, məntiq yoxdur. Üçüncü, qarşılıq güzəşlər. Vaxt almaq istəmirəm, orada da məntiqsiz danışdı. Məntiqsiz. Dördüncü,
Ateşkəs prinsipi. 5-ci milli həmrəlik. Mən o 4-cü üstə dayanmıram, amma milli həmrəliyin üstə dayanmaq istəyirəm. Bir tədqiqatçı kimi, bir ziyalı kimi, yəni bugünkü qələbənin o tarixini vərəqləmək istəyirəm ki, bünövrəsi haradan gəlir? Birinci onun böyük bünövrəsi, inandırmaq istəyirəm ki, hər birimizə bəlkə də inandırmaq ehtiyac ulu öndərdən gəldi. Bəli. Niyə? Çünki siyasət elə bir şeydir. Bir elə bir mənə ki, diplomatik siyasətçi idi. Bəli. Icebergin görünən tərəf var, görünməyən tərəf var. Biz görünən tərəfə sərbəst danışa bilərik. Nə var, nə yox, amma görünməyən tərəfi dövlət rəhbərinə aiddir. O qədər təzyiqlər olur diplomatiyada, o qədər tutaq ki, qeyri-sağlam fikirlər olur ki, amma görünməyən tərəfi, hansı ki, onlar elə məsələ var, heç xalqa da deyilməməlidir. Bu baxımdan ulu öndərin, yadımıza salaq, böyük neft müqaviləsinin bağlaması nə qədər təzyiqlər idi. O neft müqaviləsi bağlanmasıydı. Ordumuzu biz yüksəltdik bugün, maddi baxımdan. Bugün bu uğurlarımız olardı mı? Xeyr, ölkə xeyr. Ölkə başçımız cənab İlham Əliyev də bunu dedi. Və ondan səmərəli istifadə. Ondan sonra dövlət quruculuğu, iqtisadiyyatımızın yüksəlməsi... Azərbaycanımızın hər güşəsi... ...inkişaf Ali etmiş. Ali Başkomandanın böyüklüyünlə ordu quruculuğu. Bəli. Ordu quruculuğu. Bax, o neft müqaviləsi birinci. İkinci isə ordu quruculuğu. Və ikinci böyük məqam. İnanın, hər birimiz təsdiq edə bilərik ki, o 27 sentyabrda Ali Başkomandanın hamımızın gözlədiyimiz imzası oldu, əmri oldu ki, əks hücum. Bəli. Yəni, bunu 30 ildir hər birimiz gözləyirdik. Ancaq Ali Başkomandanın özü deyən kimi bilirdi ki, nə vaxt demək lazımdır. Və bu uğurun bir övrəsi həmin ulu öndərin neft kontrakti və böyük İlham Əliyevi 27-də tarix yazan sərkərdə. Tarix yazan sərkərdə. Mən həmişə demişdim ki, bu 30 illik yox, 200 illik bir tarixi qələbədir. Yəni, ermənilərin ən böyük məqlubiyyətidir və müasir dövrdə onların məqlubiyyəti bundan sonra başlayacaq. Dünyanı o qədər yalanlarla inandırmağa başlayırdı, başdan mən dediyim kimi. Onlar yalanı deyirlər, sonra yalanı dünyaya sırmaq istəyirlər, inandırmaq istəyirlər dünyanı yalanla. Amma sonra o yalan özləri də başlayırlar inanmağa. Bu, millətin xəstəliyidir. Ancaq biz faktlarla danışırdıq və mən demək istəyirəm ki, hər bir bugün milli həmrəylikdə, yəni biz niyə sevinirik? Mən tarixdən də, siz deyən ki, qoy tarixçi olum, tarixdən də oxumuşuq. Yox, mən sizə demədim siz tarixçi. Mən demək istədim ki, yəni tarixi son tarixi oxuyanda, yəni hamımız məktəb oxumuşuq ki, yəni yeganə prezidenti, yeganə sərkərdədir ki, o vaxtı bizim ulu öndərimiz Horadizdə füzül aldı. Allah can sağlığı versin. Son məsusun bilsiniz necədir? Heç bir dünyada bax görürsünüz ölkələr var ki, neçə yüzyıldır torpaqlar işğal ola bilmir. Amma 44 günə bu böyük tarix yazmaq, özü də dünyanın bütün dünya liderləri, dünyanın hansı ki o döyüşənləri, sərkər, hamı həsəd aparlar ki, bu nədir? Mən üzr istəyirəm. Görünməyən tərəfi, mən üzr istəyirəm. Deməli, bugün hamımız sevinirik. Hamımız təbii sevinirik də. Bir var, mən həmişə demişəm ki, o milli həmrəlikdə, tarixdə də və bu gündə. Qısa, biraz qısa deyək, çünki qonaqlarımız var, bayramdır. Bayram ev. Dövlət tanımıram ki, bu gündə, dünyada elə bir dövlət tanımıram ki, orada bu qədər prezidentinə tutmuş, o Cavanşirinə qədər, o canavara qədər həmrəlik olsun. Yəni, bizdə olan, inanın, mən bir vətəndaşım deyirəm, milli həmrəlik, yəni 10 milyon eyni söz desin, 10 milyon prezidentini sevsin. Təşəkkür, müəllim. Müəllim, mən üzr istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Uğurlar, uğurlar. Mən biləm ki, siz çox savadlı ziyalısınız. Dəyərizi almışsınız. Amma maşallah olsun, bizim vaxt deyir, sən çalış xoş keçir vaxtı vədəni, vaxt ötüb keçirəcək vaxta nə var ki? Çox da bel bağlama, taliyə vaxta, taliyə nə var ki vaxtını? İndi vaxt deyirək keçir ki, vaxt gələndə biz buranı tərk etməliyik. İndi mən istərdim ki, Elçin Zəkanın bir ifasını dinləyək. Sonunda isə vaxtı Tellidən gözəl bir Azərbaycan əskəri oxuyacaq. Bilmirəm, ekskürüzüv demək, yoxsa əmanəs. Birinci, Saadət Butan salamlayıram. Öpərəm səni, dərdin alayım. Var olsun, var olsun Azərbaycan əskəri Tanrı sizi qar olsun Azərbaycan əskəri Var olsun, var olsun Azərbaycan
Azerbaycan əskəri. Tanrı sizə yar olsun, Azerbaycan əskəri. Vətənimin igidləri vur düşməni, əz düşməni, unutmaya şəhidləri. Məhv eyləyin siz düşməni, unutmaya şəhidləri. Məhv eyləyin siz düşməni. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Azərbaycan əskərləri dalğalandı bayraqları. Bitsin həsrət, qaytar geri işsiz qalan torpaqları. Bitsin həsrət, qaytar geri işsiz qalan torpaqları. Var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Vətən yolunda alın canları, eşim o poladın mübarizi. Kalmasın yerdə axan qanları, eşim o poladın mübarizi. Kalmasın yerdə axan qanları. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Var olsun, var olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun Azərbaycan əskəri. Tanrı sizə yar olsun. Tanrım sizi qorusun, Azərbaycan əskəri. Bəli, sizin sayənizdə biz Qarabağımızı döndük, bəli, tarix yazdıq. Bir daha cənab çox sağ olsunlar ordumuz, mühtərəm prezidentimiz, ailə başkanlarımız. Bu qələbədə kimdən kəmək var,
Allah hamısına can sağlığı versin. Elçin zəka, inan Allah'a, keçən də həftə bu, bir həftə olar da, bir 10 gün olar bu vaxtı oxudun. Bəlkə, indi mənim efir bu əlaqə nömrəm gedir də, Sevinç xanım, Telli xanım, o qədər zəhlər gəldi ki, Elçin zəkanın bir də o mahnı oxusun. Yəni, bizə büyük gündə bizim şanımız, şöhrətimiz, Müzəffər Azərbaycan ordusu, Azərbaycan əskəri. Çox sağ olsun. Tanrı Türkü qorusun. Var olsunlar. Var ol, əzizim. Baş eləyəm, sağ olun, çox sağ olun. Var olun, dostlar. Bayram konsert edirik. Son 8 ayda 2 dəfədir ki, biz bayram konsert edirik. Bir dünən, bir də büyük gün, üzümüz gülür. Mən keçən dəfə dedim ki, neçə ki, Qarabağ alınmayıb, bu əskər paltarını əynimdən çıxartmayacağım. Yeganə aparcıyam ki, 43 gün geyindim o paltarı. Çox təzikləri oldu. Erməni dağları gəh öldürdülər məni, gəh o birisi gəh, amma çıxartmadım. Amma bugünkü gündə kostümlə gəldim bu bayram. Arzuma çatdım. Arzuma çatdım. Sənə şükür, ya Rəbbim, ya Rəsulallah. Hər birimiz arzumuza çatdım. Hər birimiz, hər birimizin göz aydın olsun. Ay parıldayan telli. Ay sənə quzu kəsim mən. Gəl görüm, ay gözəl xanım. Namik, deyirəm ki, əvvəlcə deyim ki, bu oxuduğum mahnı ilk dəfə burada səslənəcək. Saadət Butanın sözləridir. Bir də, bəli, ekskluziv. Biraz məsafə saxla. Ara məsafə saxla. Bir də Səbuhiyə minnətdarlığımı bildirirəm. Aranjiman Səbuhinindir. Sözlər Saadət Butanın sözlərdir. İlk dəfə burada. Ekskluziv olaraq. Xoş olun qatda. Bəli. Gəlsin mahnımız Azərbaycan əskəri. Yaşasın Azərbaycan əskəri. Eşk olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan. Gecələr yollarına nur saçan çıraq olum Su istəsən yanında axan gür bulaq olum Gecələr yollarına nur saçan çıraq olum Ayağının altında bir olmuş torpaq olum Dönmə bir addım geri Azərbaycan əskəri Ayağının altında bir olmuş torpaq olum Dönmə bir addım geri Azərbaycan əskəri Şahından fərman al gəl Naxaq qana qan al gəl Bir cana min can al gəl Göy tanrıdan qüdrəti Şahından fərman al gəl Yurduna göz dikənin Gözünü nişan al gəl Özün qazan zəfəri Azərbaycan əskəri Yurduna göz dikənin Gözünü nişan al gəl Özün qazan zəfəri Azərbaycan əskəri Dırdüzü, mən vuruşum şaqalası Qa
olsun Telli. Çok güzel idi. Çok sağ olun. Mən burdan deyim ki, mən üzr istəyirəm bu qədər hamımız həyəcanlıyıq, bu qədər sevinçliyik. Sevməliyik ki, bəli, mən bu mahnının həqiqətən aranjımanını deyim. Elmir Mədətoğlu bunu aranjıman eləyibdi. Bayaqları Səbuhun adını çəkdim. Səbuhu da mənə bir mahnı yazıbdı. İnşallah o hazır olanda oxuyacağam. Amma təşəkkürümü bildirirəm Musaya və Elmir Mədətoğluna. Bayaqları həyəcandan dedim Səbuhun adını çəkdim. Öpürəm burdan çox sağ olumu deyirəm Səadət xanım. Səni də təbrik eləyirəm bütün xalqımızla bərabər. Xeyirli uğurlu olsun. Azərbaycan əskəri Qarabağımızı aldı. Cənab prezidentimizin zəb deyir ki, mən aşıq Ordubada, yol gedir Ordubada. Sərkərdə qoçaq olsa, heç getməz Ordubada. Bəli, sərkərdəmiz maşallah olsun. Elə bir sərkərdədir ki, ordumuz bada getmədi. Erməni ordusu bada getdi. Biz qalib gəldik. Tanrı türkü qorusun. Buyur, əyləş, xeyir olsun. Elçin dəkə. Sağ olsun, Telli xanım. Doğrudan da bir gözəlliyi gətirdi bizim bu verilişimizə. Elçin nəsə deyir, görək. Məndə də hər nə soruşurlar ki, elçin sənin mahnılar bu kimlər yazır? Sözləri özümü məxsusdur, sözsüz ki, musiqilər də adətən. Bunun aranjirovkasını Rus demişkən, Etimad qardaşımızdır, Əliyev, Talış balasıdır, çox güclü işləyəndir, Allah ona can sağlığı versin. Həmçə də belə vətənpərvərlik mövzulara təmənnasız yanaşır. Var olsun. Var olsun. Allah can sağlığı versin. Bütün bu musiqi dünyasında kimlərin zəhməti varsa Allah korusun. Çox sağ olun. Təşəkkürümü bildirəm. Bax, bugün dostlar, Sənin Ulduzun yarışmamızın sabah efir günüdür. Bilirsiniz ki, artıq Sənin Ulduzun 11 yarışmamızdır. 12 yarışmamızın artıq seçimi gəlir. Bugün bir gözəl xanım gəlib bura. Gözəl xanımdır, amma utancaq bir xanımdır. Gəlib ki, yarışmağa qoşulam. Dedim, biraz oxu. Dedi ki, utanıram. Abal, utanmaq olmaz. Adı nədir? Rəqsanə xanım, sport geyində gəlmirsən, ona görə istəyirsən. Utandısa, utanmaq olmaz. Gəlirsən bizim, mənim Kökürə Saz adlı saz evim var. Saat 4-dən sonra orada mən tələbələrimi öyrədirəm, verişdə çıxandan sonra. Saat 6-ya cən. Sən də gəl orada biraz tələbələrlə, sazla, sözlə yoxlayaq. Əziz dostlar, artıq 4 ilə yaxında bizim verişimiz yayımlanır. Mən də sponsor dalınca qaçmıram. Elə bir dənə sponsor var, o da mənim özüməm. Köklə sazı saz evidir. Daha o birisi verişlər ki, sponsor oradan ver. Ay, nə bilim, belədir, elədir. Yox, Allah özümüzə versin, Allah xalqımıza versin. Siz də aşıq sənətin sirlərini öyrənmək istəyirsə, dostluq günətətinin yanına gələ bilərsiniz. Orada Mirəli Qaşqaydadır. 057-733-343 və 055-210-40-05 nümrəsində zəhv vura bilərsiniz. Hətta orada sazların satışı və təmiri də var. Dünən saat 4-dən, inan Allaha, 4-də mənə zəhv vuran dostlarımız var. 4-də. Allahım saxı, tam səmimi deyirəm. 4-də mənə zəhv vuran dostlarımız var. Bəziləri dövlət məmurlarıdır. Bilirsiniz nəyəcə, söhbət ondan getmir. Bilirlər ki, mən kamera işləyən adam deyiləm. Zəhv odurlar ki, gözün aydın olsun. Mən Qarabağlılardan da çox, Qarabağ sənətlərindən çox verişim demişə Qarabağ oxuturam. Tam səmimi deyirəm. Niyə? Bugünkü hamımız Qarabağlıyıq. Hamımız Qarabağlıyıq. Allah dövlətimizi qorusun. O yüzlərlə insanlar Rusiyadan, Gürcüstandan, ondan sonra canım sizə deysin, Allahımız haqqı, nə bilim, dünyanın elə bir yeri yoxdur. Hamı təbrik edirlər. Hər birimizə bağırma basın. Ürəkdən deyirsən, vətənpərvərlik, nə bilim, hamınız belə mahnı yazdırın filan. Doğrudan Namiq sənə həqiqətən təşəkkür düşür. Ona görə mən də birinci səni yığdım. Namiq qışqırıram. Bəli, inanam. Namiq qışqırıram, gələbə bizlə Namiq. Az, hə, sən indi mi bilir? Az, mən axşamdan bilirəm, belə deyil. O, bilmirəm Namiqlə nədən danışım. O, Zəlimxanın, Namiq, bir şeiri var, üzr istəyirəm. Deyir ki, təntiməyin, tələsməyin, çaşmayın. Yerli yersiz həddinizi aşmayın. Qazan gəlib qaynamamış daşmayın. Yoldaşımız səbir dözüm olacaq. Əvvəl axır dünya türkün olacaq. Şəhid verin, qurban verin, can verin. Cansızlara şah damardan qan verin. Gəmi kimi sahillərə yan verin. Ay Sevinç xanım, müjdəçilər düzüm düzüm olacaq. Əvvəl axır dünya türkün olacaq. Düşmən məni düz anlamaz çaşsalar. Haq sözümü qaya duyar daşanlar. Namiq qayıdacaq Çin səddini aşanlar. Tarixlərdə təzə sözümüz olacaq. Əvvəl axır dünya türkün olacaq. Əvvəl axır qələbə bizim olacaq. Tanrı türkü qorusun.
Qələbə Azərbaycan ordusundur, Qarabağ Azərbaycandır. Gözünüz aydın Azərbaycan xalqı, dünya Azərbaycanlıları. Sizlərlə sağollaşıram, təşəkkür bildirəm hər birinizə. Var olun. Sağ olun. Gələn verilişdə görüşənə qədər bir daha hər birinizi təbrik edirəm. Başda Ali Başkomandan İlham Əliyev olmaqla. Təşəkkür. Sağ olun, gələn verilişdə Azərbaycan əskəri. Qədər.